dostlar. Deməli mən bayaq efir başlayanda dedim sizə çol böyük hadisə baş verir bu gün, qeyri-adi, tarixi bir hadisə baş verir. Eee işveren deməli Cəhnagayevə yeni vəzifə verilibdi. E, millətimiz və xalqımız üçün xeyirli olsun, bərəkətli olsun. E, mən andıram ki, işləyən Cəhnagayevin növbəti deməli e, fəaliyyəti daha böyük uğurlar gətirəcək Azərbaycanə da yeni yeni insanların həbsinə səbəb olar. Bu baxımdan da icazə verin, bu böyük şəxsiyyətin məşhur bir çıxışını sizə təqdim edeyim. Buyurun. Vaxtınız xeyr olsun, əziz Azərbaycan xalqı. Demək, ki, bir elanı ictimaiyyətə çatdırmaq istəyirəm. Bu gündən etibarən əziz vətənlər, bu ifdə gördüyü bu işverən, bu cinayətkar, bu ciddələdüz, bu adam əziz vətənlər Bu çıxışını bilirsiniz hansı yazı ilə yayıyır. Dövlətimiz və xalqımız xeyirli olsun. <laughs> Özəli bir yazı özdə qazi, yenə də həyəsincasına adının qabanına qazi sözü yazır. Qazi fransız və üstəki dövlətimiz və xalqımız üçün o xeyirli bər bərəkətli olsun. Çünki bu elə böyük bir şəxsiyyət, elə bir faydalı bir adamdır ki, bunun adamın fəaliyyətinin əsasında xalqına xeyir olar. İş üstəndə abidə yolum tutula vəstanam. 5.30-da növbəyə durar. Şərliyər. Yəni budur bunun. Və kişi kibdə söz verir va burada. Diqqətinizlə izləyin. Mən Qazi Cəhnovağayev. Artıq qazilər vətən müharibəsi iştirakçıları və ailələrinə Sosial Dəstək İqtisayiyyat Birliyinin sədri vəzifəsindən könüllü olaraq istefa edirəm. Və bundan sonra fəaliyyətimi könüllü istefa deyin, onu biləsiz əziz vətənlər. Deməli aldadılaraq istifadə olunaraq Abid Qafarovun həbsində iştirakə cəlb edilən bəzi həqiqi döyüşçülər, veteranlar, belə bulanı, qazilər başa düşəndə ki, nə baş verib, bu adamı oturdular, qandırdılar, bəzaldılar. Bu məcbur oldu getməyə orda, nəsa vətənlər. Budur. Yəni bunun ətrafında ki, hakimiyyətin müəyyən bir qolu bir 150 200 nəfər qazi yerləşdirmişdilər, vermişdilər buna ki, sən də burada bu laximı xəmır kimi istifadə elə. O adamlar hamısı pərəm-pərəm dağılıblar və burada mən onlara müraciət edirəm. Əvvəla təşəkkür eləyirəm ləyaqətli mövqelərinə görə. Belə bir iş verənlənəsinə baxsaq, bir təşəhhüd də olmadı. Oradan da ləyaqətsiz hərəkətdir və bizim qazilərimizə baş aşağılığı gətirən bir şeydi. Amma mən çox istərdim ki, onlar dağılmasınlar, pərəm-pərəm düşməsinlər və ayrı-ayrı qazı təşkilatlarının yaradılmasına qarşı çıxın dostlar. İmkan verməyin ki, qazı təşkilatlarının sayı çoxalsın. Qətiyyən bir təşkilat olmalıdır. Qazilərin bir dənə birliyi olmalıdır. Və salam, qazilər birliyi bitti. Ay ad qoyunmağın, ana bunlar niyə yardım fondu filan? Bu boşgedi bunlar. Bir dənə olmalı qazilər birliyi. Bir dənə də olmalı şəhid ailələri birliyi. Bitti. İki təşkilat. Lazım gəlsə bu iki təşkilatı birləşdirib şəhid ailələri və qorza birliyi qoymaq lazımdır. Sonra bu adda dövlət komitəsi yaradılmalıdır, dövlət rəsmi olaraq dövlət tərəfindən maliyyələşdirilməlidir və mən dediyim bu şəhid ailələri və qorza birliyi ki var ictimai təşkilat bu təşkilat məhz özü həmin dövlət komitəsinin rəhbərliyini özü gizli səsfərməyin seçib verməlidir parlament də ki bunu təsdiqləyin. Komitənin sədri şahid ailəsi falançadır. Yəni poğa taşıma olan arasıdır. Ha bu onu müavin falan qazidir. Bu namizətləri yalan səmirməlisən. Burda müraciət eləyirəm. Necə ki Ceyhun Ağayev kimi bu dələduz işverəndən kənarlaştız, elə də o namussuz babası vaxtilə Azərbaycan müstəqil dövlətinin devrin Mehdi Mektebin təşkilatından kənarlaşın. Ə izzət arasız ara, ara kişilər. Əsiz izzət olan yerdə niyə oturursunuz? Bu qatar belə bir yerə girməyiniz. Xidmət etmirsiniz. Mehdi Mehdi 2006 saqbil adamın rəhbərliyi altında necə oturmaq olar? Adın öz taşını təsu qurur. Yox, şimdi bir yerə bir dənə təhsilat. Deməli çox da asandır quruluşu. Hər rayonda olan qazilə yığışdılar, misal üçün Şamaxı, Şamaxı qazələri birlik. Yığışır sordu, oradan Mərkəzə nümayəndə seçilsin, 2 nəfər, 3 nəfər. 1 nəfər. Normanı özü müəyyən etdi. Mən sizə informasiya dəstəyi verməyə hazıram. İmkanım daxilində maddi dəstək üçün də xalqan müraciət edə bilərəm. Bu təşkilat qurulmalıdır təzili. Qazilər həqiqətən vətənlər. Bu gün mən görürəm hakimiyyət hansı oyunu oynayır. Qazıları hürmətdən salmaq üçün hansı murğdar prosesdə gedir bu ölkədə? Mən bunu görürəm. Ona görə də Şeyxün bu işverənin başdan gələn bu hadisəsi var. Uğelməldə həm də o biri veteranların başına, o biri qazi təşkilatlarının başına, mehriban evlərin, cərlxallı oğlanların başına. Özünüz öz çinizdən o qədər namuslu ləyaqətli bizim qazi qardaşlarımız var ki. O qədər ləyaqətli, səvatlı bizim şəhid ailələrin üzləri var ki. Niyə siz öz müstəqil təşkilatınızı qurmursunuz? Niyə siz hakimiyyətin qurduğu, hakimiyyətə tullanlıq edən gədəgüdəlin -cədə rəhbərliyi altında bu işləri görürsünüz? Niyə? Sağ olsunlar ki, sonmasa bu şirə ilə bağlı 150 küçədən məsələsə xilas oldu, başa düşdülər. Diqqətlə qulağınızı görə indi bu adam öz haqqında nəyər danışır və burdan qaçıb hara gedir? Baxın. Görəcəksiniz ki, mən 3 dək gündür danışdığım düzdür yoxsa yox. Varis şəhid ailələrinə və qəzilərə qayğı ictimai birliyinin sədri olaraq davam etdirirəm. Keçirsiniz? Burdan istifa verir, dərhalda güya Varis adlı bir İşte məhirilik var, o da həmin funksiyanı fəala gətirdi. Kimdir bular? Bu nə təşkilatlar? Bu dənəduzduqdu belə. Ədliyyə naziri hara baxır? Səhiyyə naziri hara baxır ki, Xuraman Muradov adlı dənəduz bir qadın, əzizəm vətənlər, özünü professor deyə mənim xalqıma sırıyır. Səriye Hüseynova adlı bir qadın, dənəduz qadın, özünü am Avropa Təbiblər Birliyinin Bakı nümayə, nümayəndəsi kimi sırıyır xalqa. Ay çılar Xəstələri zəlb elirlər Milan hospitalına. Pulunu alıb onları mənf eliyirlər. Ay millət, ailə başa düşün. Bunlar hamısı bir çetədir. Həmin o Milan hospitalından Xuraman Muradov ayını bu gədə bir yerdədilər ha kişilər. Şəkilləri görürsüz. Bu ona medal verir, bu ona belə fəxri fərman verir, qazi falan kəs. Buyurun. Və bu gündən sonra həmsəcinin kimi və həmsəcindən də artıq şahid alələrinin və qazilərin sosial problemlərinin ə, deməli burdan da mən o bəzi qazilərin diqqətinin çatdırıram. Xüsusilə də Murat bəyin. Murat qardaşımızın əfəndiyinin. Deməli bu dələduz, bax bu cinayətkar, bu işverən danışdıqça bir baxın bunun deməli yanında bir nəfər mən atıblar. Kompüterdən baş çıxan görə adam var, nə bilim, hack edir kimdir, sağ bura, bura bunu sümayə işdə görürlər şəkillər atır bu bu çıxışın üstünə. O şəkillərdə özünə hörmət edən bir çox qazilər var. O cümlədə Murad. Yenə də əvvəlki dərəcə üzün davam elətdirir. Xaqa Allahatmağa çalışır ki, gör bu adında bunlandır. Digər şəkillərə fikir verin. Digər problemlərinin həlli üçün həlli istiqamətində. Və baxın bu adamlara. Bu adamları tanıyın. İşlər aparacağıq. Bu gündən etibarən yenə də həmişə olduğumuz kimi şahid arealərinin yanında olacağıq. Qazilərimizlə. Qazilər deyəndə verdiyi şəkllə baxın. Ülfət Həsenov. Murat Əfəndiyev. Mən sizdən xahiş eləyirəm. Adamdan tələb eləyin, sizin şəkillər budan çıxarsın. Əks halda mən Ülfət Həsenov sənin səmimiyyətini şüfat anacağam. Demə nəsen üzdə bizə xəbər göndərirsən ki Mən o falan falan adamlardan yoxam. Artıq ayrılmışam. Sənin şəklindən nə istifadə edir vəladan? Nə məqsədnə? Bilin, başa düşün. Bu dələduz variantıdır. Psixoloqla söhbətlər aparılması üçün adiyatı üzrə. Gördüz də, orada da Muradın şəkli. Baxın. Va Bax, oturan da Muraddır, baxın. baxın Reya, Murad sağda Muradın şəkli idi. Adam hələ də bu şəkilləri bu qaydada təqdim edəməyinə kilif yaradıb özünüz çıxışında adiyyətə üzrə həkimlərlərin əlaqələndirəcəyi qazilərimizin sosial problemlərinin həlli istiqamətində bu peşəkər dələ düzdür axı bu uşaq. Bu heç vaxt həbs olunmamalıdır. Tezliklə baş prokuror Kəmrən Əliyev. Ay çi bu milləti dolamayın, aranız arasa lmayın. Ay çi bu dələ düzlərinə görə özünüzü təhlükəyə atmayın, ay Kəmrən Əliyev. Ay yarın Nağiyev. Ay vilayət imazı, bir gün gələcək. Bu belə dələduzlara şərait yarattığınıza görə mütləq siz məsuliyyət daşayacaqsınız. Ölkə həmişə belə qalmayacaq. Mənim bu sözlərimi qulağınıza sırıq eləyin. Həmşəhi kimi adiyyatı qurumlarla bir körpü rolunu oynayaraq onların sosial problemlərini və digər problemlərini ə, adiyyatı qurumlara çatdırmağa çalışacağıq və həlli üçün adiyyatı işlər görməsi üçün ənimizdən gələnə eləyəcəyik. Bu istiqamətdə bu günə qədər yanımızda olan və bu günə qədər bizə dəstək olan, bu gündən sonra da Baxın. Məncə dedimmi ki, bu adamın sponsoru var. Baş işverən Elvin Mahmudzadə. Qaynatasının Əhməd oğlu işləyir Mehriban Əliyevin yanında. Sifariş də oradan gəlir, Mehriban Əliyevdən gəlir, dostlar. Abi Qafər oğlu həbsinin sifarişi Ordan gəlir. Bu da sübut. Buyurun. Dəstək olacaq Azərbaycan Vətənpərvərlər Partiyasının sədri Əli Mahmudzadəyə öz adımdan və digər qəzilərimizin adından təşəkkür edirəm. Bu günə qədər bacardığı qədər şəhid ailələrinin probleminin həlli üçün əlindən gələni ediyən Əli Mahmudzadə e, bizə varis. Tərəzdə bir-bir reklam edirlər. Baxın dostlar. Və bu növbəti rəssim Məmmədovdur. Və bu ekranda gördüyünüz uşaq var, Elvin Mahmudzadə. O rəssim Məmmədov var idi. Nə bilim, nə nə iqtisadi nəzarət komissiyasının. Yadınızdadır? O dələduz var. Onun cavab variantıdır bu da. Elvin Mahmudzadə. Təzmin bu dəfsə olacaq. Tarixini görəcəksiniz. Şəhid arələri və qazilərə qayğı ictimai birliyinin sədrliyini təşrif eləndə məmniyyətlə qəbul edirik. Və birlikdə Şəhid alələri və qazilərin problemlərinin həlli üçün çalışacağımıza bir-birimizə söz veririk. Diqqətinizə minnətdaram. Allah Azərbaycan xalqını qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah xalqımızı, millətimizi, qazilərimizi, şəhidlərimizi sevməyənlərin tezliklə cəzasını versin inşallah. Və bizdə görürsən Azərbaycanda şəhidləri, qazıları sevməyən var. Bu Çox məbelə qarışıq düşüncə pətgahda oldu. Bularımızı psixi xəstə addılar. Hamısında problem var. Onların şəhid ailələrinə və qazilərə haqsızlık edən istər məmuru, istərsə də vətəndaşlarınla əsas son sözüdür diqqətli olun. Vətəndaşların ictimai-siyasi fəalın və digərlərinin üçün, İştir, cəzalandırılması üçün bu gündən sonra da əlimizdən gəlmişdir. Cəzalandırılması üçün bu gündən Sonradan, yəni Abil Qafarovu tutdurmuşam, bundan sonra da. Anladınız indi? Başa düşdürürəm bu adam. Mən burdan bu günə qədər bu tələduza inanan qızıqardaşlarıma səslənirəm. O Ülfətə, Murad bəyə, başqalarına səslənirəm. İndisə gördünüzmü ki, bu adam kimdir? Bu adam idarə olunub, bu müstəqil adam deyil. O çiçikdən danışırdı mənim haqqımda. Yazı gəlir məhkəmə qabağında. Elvin məhbusa yerin bir yerdə. Adamı görürsünüzmü? Müstəqil kişiliyi yoxdur. Adam ipi başqasının əlindədir. Sizdən ayrılan kimi getdi ağasının yanında otururdu. Çünki ağası başa düşür ki, qona bu məhəllədə sahib çıxmasa, sabah onu da satacaq. Mütləq. Və gecə də satacaq. O duracaq Elvin üzünə. Naratomun biz azamadanlar Mütləq bu şeyləri araşdıracağam. Bu məlumatları elə-belə vermirəm, ey fəralə sizin üçün. Gələcəkdə bunlar hamısı istində və məhkəmə materiallarının tərkibində olacaq. Məhkəmə istində araşdırmasının obyekti olacaq bu materiallar. Kim kimin cibindən çıxır? Kim kimə təqdim xərir? Abid Qafarovun həbsinə ayrı-ayrılıq bir tamamilə adamlara göstəriş verən o sehrlər kimdir ki, bibin tamamilə adamlar gəlirlər bir vəkilin vasitəsiylə Bir arzıda hamısı eynimizdən atılır. Ölçü belə idarə olunabilməz. Bu dostlar öz xalqını sevən, millətin iradəsi ilə formulaşan bir hakimiyyətin hərəkəti deyil. Anlayın, başa düşün. Azərbaycan indiki hakimiyyəti ki var, bu rejim bu xalqi belə idarə eləyir. Kiçik uşaqların, əxlaqı gedə-güləni, cinayətçiləri, oğruları, banditləri yığıb Bizin adına şəhət qoyur, qazi qoyur, bizim nə bilim qazi təşkilatları dəvər ona və ondan sənin əlinə istifadə eləyir. Sənin Abid Qafarov kimi pırıl pırıl cənzu məhfəl etmək üçün sənin qazi institutundan istifadə olunur. Adam da söz verici, mən işverənəm və işverenimi də davam etdirəcəyəm. Baxın. Yəni etməyə hazırlıq və edəcəyik. səm vətəndaşlar dəyərli dostlar mən xalqın dünən səsvermə nəticəsində ümumi rəyinə nəzərə alaraq Azərbaycan Respublikasının bilirsiz xalqın kanallarda da Firdim TV iş verənliklə işverəni yox ha işverənlik bilirsən bu Bakı ləhcəsidir bu işverənliklə qazandığı uğurlara görə dırnaqarası Qazi Ağayev Ceyhun təltif edildi. Kanalın rəhbəri Qurban Məmmədov London 2022 bundan sonra Deməli, cəhnanə fəxrən deyə bilər ki, mən Londondan mükafat almışam. Baş işverən təltif aldı onu bədəm. Buyursunlar. Özdə nə gözəl blank hazırlamışam onun üçün dostlar, baxın. Fikirləyirsiz siz? Xahiş edirəm bu şəkli seçin, kanaldan, efirdən seçin bu şəklini. Paylaşın, bütün hamı bilsin ki, bundan sonra deməli işverənlikdə qazandığı uğurlara görə Dırnağarəsi Qazağov Ceyhun təltif edilibdi. Kim tərəfindən? London Garda Film tərəfindən. Oldumu? Lütfən xahiş edirəm paylaşın, bəyənin, həmya xəbər verin. İşverən Ceyhun Ağayev son vaxtlar Abid Qafarun həbsi ilə bağlı qazandığı uğurlara görə təltif olunub. Oldumu?